Məni izləyən herkese salamlayıram. Bu günləri dırnaqlarda gel lakın, şey lakın qopma səbəblərini sizə izah edəcəm və bunu müştərinin dırnağını edərək sizə izah edəcəm. Hal-hazırda gördüyünüz kimi müştəri korreksiyaya gəlib, dırnağının nə qədər uzandığını görürsüz. Mən onu aparatın köməyi ilə sökməyə çalışıram. Sağlam olan geli saxlayıram, olmayanı isə dırnaqdan sökürəm. Bunu etdikdən sonra manikürə keçirik. Manikür mütləqdir, səliqəli bir şəkildə. İlk növbədə nazik uclu başlıq ilə kutikul hissələrini dırnaqdan ayırmağa çalışıram. Sonra günbəz şəkilli olan ilə dırnaq ətini yuxarı qaldırıram ki, rahat şəkildə kəsilsin. Bunları tam səliqəli bir şəkildə etməlisiniz. Əgər qopmayan bir dırnaqlar istəyirsinizsə, mən bu işin gedişatını sizlərə ona görə təqdim edirəm ki, bir müştərinin dırnağında siz tam şəkildə necə edilmək lazım olduğunu biləsiniz. Yeni başlayanlar, ustalarımız artıq bilmiş olarlar. Yeni başlayanlar bu kimi şeyləri riayət eləsələr, qopma kimi səbəbləri olmayacaq. Və primerin, bazanın düzgün çəkilməsi haqqında danışacağım sizlərə. Bir çoxları primerin adi bir şey olduğunu bilirlər, baş qəhrəman baza olduğunu bilirlər. Amma heç də elə deyil, bizim gördüyümüz işin baş qəhrəmanı primerdir. Primerin keyfiyyətli olduğuna çox önəm göstərin. Hal-hazırda görürsüz, mən müştərinin manikürə daha çox ehtiyacı var, onun üçün dırnağına yağ vururam ki, yumuşalsın. Əlləri çox bərbat haldadır. Kutikulun ətin götürün dırnaqdan. Ehtiyatla götürün ki, qan atmayasız, tam səliqəli bir şəkildə manikür edəsiz. Və keçirəm primer haqqında danışmağa. Çalışın primeri daha keyfiyyətlisinə əldə edin, daha keyfiyyətlisinə alın. Baş qəhrəman primerdir. Və primer, baza nə kimi rol oynayır, onları sizə izah edəcəm. Və görürsünüz, mən spirtlə hal-hazırda xanımın ətində olan artıq tozdur, yağdır, silirəm. Spirti 10 saniyə havada quruyub uçmağını gözləyin, sırası üstündən primer çəkməyin. 10 saniyə gözlədikdən sonra keçin primeri çəkməyə. Primeri çəkərkən kutikulun baş hissələrindən, indi çəkərkən də siz özünüz də görəcəksiniz, yan hissələrini yaxşıca yedirin. Ətə dəysə də olar, əsas odur primer oralara yaxşı çəkilsin. Bir çoxları primeri dırnağın orta qısmına bir damcı vurub, üzü aşağıya doğru işin yekunlaşdırır. Bu da bir müddətdən sonra, bir müddət deyəndə heç bir həftədən sonra, gelin kutikul hissəsindən dırnaqdan ayrıldığını görür. Görənlər hər halda bilər. Bu kimi səbəblərin başlıca səbəbi primeri kutikul hissələrinə yaxşıca vurmamağıdır. Kutikul hissələrinə primeri yaxşıca yedirdikdən sonra yan hissələrinə ən başlıca səbəblər budur. O hissələr yaxşıca yapışmalıdır. Və primeri bir saniyədən artıq havada saxlamayın. Bunu vurduqdan sonra primerinizin ağzını bağlayın, keyfiyyəti ölməsin və 2-2 dırnaqları işləyin mənim kimi. Mən primeri çəkdim, 1 saniyədən artıq havada saxlamağına qoymuram. Birinci hansı dırnağa çəkmişəmsə o dırnağın bazasını vururam və primerin tərkibində spirt kimi olan bir maddə havaya uçmasın deyə. Sonra bazanı çəkirəm. Hər əldə dırnaqları 2-2 edin. Aparatda qurutduqdan sonra o birisi əli aparatdan çıxardı, bu birisi əli işin görün. Davam edin, belənsi bir işi davam edin. Bazanı, primeri, ustanın, müştərinin ümidinə buraxmayın. Primerin havada çox saxlamayın. Bazanı isə müştərinin ümidinə buraxsanız, yapışqan qatı gedəcək, yapışqan qatına toz yapışacaq. Yalnız aparatın içində bazanı saxlayın. Aparatın içindən baza çıxdıqdan sonra üstündən gel ilə gedin.
Əgər bazanızın keyfiyyətini yoxlamaq üçün əlinizi vurduqda, əliniz yapışqan olduqsa, əliniz bazaya yapışdığında bilin ki, bazanız keyfiyyətlidir. Mən ultrabantı necə vurulur sizə göstərirəm. Özüm istifadə etmirəm, ehtiyac görmürəm. Sizlərə təqdim edirəm. Yalnız qıraq hissələrinə primer çəkdim və bazanı vururam. Bu qaydada işimi davam edirəm. Bir əli aparatda bazanı qurutduqda, o birisi əlin işini görürəm. Və bazanı bir dəqiqədən az saxlamayın aparatın içində. Çünki bazadır, geldi. Bunlar biraz gec quruyan səbəblərdir. Baza çıxdıqdan sonra keçirəm gelə. Bazanı havada saxlamıram. Yenə də qeyd edim, toz qonmasın, yapışqanlığı getməsin. Məhz bizim bazanın yapışqanlığı bizim gelimizi saxlayacaq deyə bazanın səbəbi budur. Baza bu kimi rol oynadığı üçün ona görə biz bazanı havada çox saxlamırıq, yapışqan qatı getməsin deyə. Jeli vurarkən qaynaqda qeyd etdiyim kimi yaxşıca qıraqlarına, hər tərəfinə çəkdikdən sonra lak kimi, lakı necə çəkirsinizsə o cür. Yenidən çox götürüb orta qısmından başlayıb, kütükl tərəfindən başlayıb, üzü aşağıya doğru uc hissəsinə qədər gətirin. Və gellə oynamayın. Gellə oynasanız, kist ilə gellə oynasanız, bir çox ustalar bu kimi işləyir, özüm də görmüşəm, amma səhvə yol verdiklərini bilmirlər. Gellə oynasanız, geldə boşluqlar əmələ gələcək və dərə təpə olacaq. O zaman da pil kalayarkən işinizi uzatmış olursunuz. Bu qaydada geli dırnaqda qoysanız, dırnaq nə qopacaq və səliqəli bir görünüş əldə etmiş olursa. Hal-hazırda məni işlədiyim müştərinin öz dırnağı əyri-üyrü olduğu üçün mən onun dırnağını gellə gözəl bir formaya salmağa çalışıram. Bunun üçün əlini üzü aşağı tutub, gelin orada gözəl bir forma aldığını gözləyirəm. Çevirdikdə, tam olmadıqda yenidən edirik bu işi və gelə dəymədən gelin dırnağın şəklini almağa çalışın. Əgər sizin bazanızın yapışqan qatı keyfiyyətlidirsə, bazanı düzgün dırnağa çəkmisinizsə, o zaman gel heç bir zaman ətinizə dəyməyəcək. Ətinizin yan hissələrini bir çox ustalarımız bilir. Hal-hazırda dırnağa gel çəkdikdə gel axıb ətə dəyir. O kimi səbəblərin olduqda bilin ki, bazanız keyfiyyətli deyil. Baza geli yaxşı dırnaqda saxlamayıb. Və havada saxladığınız üçün, bazada toz olduğu üçün gel orada yaxşı durmur. Bu qaydada işləsəniz, işinizin daha gözəl nəticə əldə etdiyini özünüz də görərsiniz və dırnağınız qopmayacaq. Bunları edənlər mənə qeyd etsin ki, edirdim, yenə də qopur. Və etməyənlər də qeyd etsin ki, biz bu cürlə işləmirdik.
Ve bir dırnağın kısa olduğunu için poligel ile kaynak edirəm. O birilerle beraber olsun diye. Bunu edəndə də bazadan da istifadə edirəm. Ve işimizi bitirdikten sonra ispirt ile dırnaqları silirik. Ve bir de qeyd edeyim, başlıca səbəbdə qeyd etməmişəm, yadımdan çıxıb. Çalışın dırnaq için olan pambıqlardan istifadə edin. Adi pambıqlardan istifadə etsəniz, başlıca səbəbdə tüklər qalmış olur. O zaman da primerin, bazanın vurulduğunda siz özünüz görməsəniz var da onlar qalıdır. Onlar da narahatlık edib qopmalara səbəb olur. Yəni bir sözlə hər şeyə diqqət yetirsəniz, mən işlədiyim kimi etsəniz, dırnağınız qopmayacaq. Xanım dırnağını yumru istədiyi üçün yumru edirəm uc hissəsini və pilkalayarkən yan hissələrindən üzü yuxarıya doğru fırladaraq pilkalayın, dırnaq formasını alsın deyə. Orta kısmını iri pilka ile, kutikul hisselerini ise nazik pilka ile edin ve pilkanı dırnağ ile kutikul hissesine arasına salarak oradaki eğri ürünleri düzeldin. Mən işlediğim kaydada işləsəniz çok eğriliği olmayacak. Görürsünüz, hal-hazırda mən bufferla getdim üstündən. İşim yekunlaşdı ve görürsünüz, pilkalanmağa çok vaxt getmedi. Bu qaydada işləsəniz, növbəti dırnaqları da eyni qaydada edib, 10 barmağın 10'unu da bu şəkildə davam edirsiniz. Və keçirik lak çəkməyə. Lak müştərinin seçimidir. Rəng seçimi müştəriyə bıraxırsınız. Dizaynı özünüzə məxsus olsun. Yəni müştəri nə istəyirsə onu razı salmağa çalışın. İlk növbədə nazik bir qat lakı çəkib. Çalışın ətə dəyməsin, kutikl hissələrinə dəyməsin. Kutikldan biraz aralı çəkdikdən sonra nazik bir kist ilə o kutikl hissələrini də doldurun. Səliqəli bir şəkildə. Thank you.
Və dizayn ilə işimizi yekunlaşdırırıq. Xanım qaş istədiyi üçün qaş manyakıdır. Bunun üçün də mən dırnağında üzük qaşı düzəldəcəm. Əvvəl qədimi üzüklərin qaşı olur. İndi hal-hazırda da dəbdədir. Bunu xanımın dırnağında, üzük parmağında o qaşı düzəldəcəm. Qaşları bir-birinin ara məsafələrlə birinci düz hissəsinə qoyub, sonra yan hissələrinə bir-birinə baxacaq şəkildə qoyuram. Və qeyd edim ki, qaşları baza ilə yapışdırıram. Bazanın yapışqan qatı daha güclü olduğu üçün qaşlar daha yaxşı yapışır və qaşı dırnağa qoyduqda dırnaqdan sürüşmür. Harada qoymuşsunuzsa orada da qalır. Və hansı nahiyyə qaş qoyacaqsınızsa o nahiyyə də bazanı kistin köməyi ilə qoyun və sonra qaşı qoyun. Topqat ilə qoyduqda topqat sürüşkən olduğu üçün axır qaş yerindən tərpənir və yaxşı yapışdırmır. İri qaşları mən akril ilə yapışdırıram və xırda qaşları isə baza ilə yapışdırıram. Kleydən istifadə etmirəm qaşdan. Çünki suda əlimiz işlətdiyində kley sonradan qopardır qaşı. Yumru bir dairə şəklində qaşları yapışdırıb, düzüb, aparata qurutmağa qoyuram. Aparatda quruduqdan sonra ikisini də eyni eləmirəm. Bu dırnağı isə üzüyün yumru hissəsini, yəni qolbaq şəklində dırnağa düzürəm təm ortasından. Geldən götürüb, nazik bir kist ilə geldən götürüb, yumru halda şəklində düzdüyüm qaşın təm ortasına geldən qoyub, onu üzüyün iri qaşı formasına gətirirəm. Bunu hər rəngdə eləmək olur. Tünd rəngdə və yaxud da pişik gözlü laklarda eləyəndə daha gözəl bir nəticə verir. Əgər bu kimi videolarımı istəyirsinizsə, başqa laklarda nə nəticə verdiyini bilmək istəyirsinizsə, videomun alt bölümündə qeyd edin, mən sizə çəkib göstərim. Xırda mıncıqlardan iki qaşın birləşdiyi ortaya qoyuruq. Bunu nə üçün edirik? O məsafələrdə boşluqlar olmadıqda qaşımız daha gözəl görsənir.
Yanlarına mat bir top kat ile gidip daha güzel bir efekt vermesini çalışırız. Gel koyduğumuz yer parıldayır. Videoda görünmese belə canlı baktığınızda qaş kimi parıldayır. Bunun da qıraqlarına sarı mıncıqlardan düzüb işimizi yekunlaşdırırıq. Belə əziz xanımlarımız işimizi yekunlaşdırırıq. Topqat çəkərək yanlarına mat bir topqat çəkirəm ki, daha gözəl bir effekt versin. Və bu kimi şeyləri etdikdən sonra yenidən dırnaqlarınız qopursa, mənə yenə bunu bildirin videomun alt bölümündə. Və bunları edirdinizsə, bunlara riayət edirdinizsə, yenə də dırnaqlarınız qopursa, bunu da mənə qeyd edin videomun alt bölümündə. Və etmədikləriniz, mən etdiyim qaydada etmədiniz, etməyib. İndi hal-hazırda bu videodan sonra edib dırnaqlarınız qopmasa, bunu da mənə bildirin videonun alt bölümündə. Və mən bilim ki, videom sizin bir işinizə yarayıb. Belə məni izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Yeni videolarımda görüşmək arzusuyla hər birinizlə sağollaşıram. Hələlik.